Həzrəti Mehdinin isim və sifətləri. Axır zamanın mübarək şəxsi Həzrəti Mehdinin gözəl əxlaqından və üstün xüsusiyyətlərindən səhih qaynaqlarda geniş şəkildə bəhs edilir. Yaşadığımız bu dövrdə İslam birliyinə və İslam əxlaqının hakimiyyətinə səbəb olacaq Həzrəti Mehdinin xüsusiyyətlərindən bəziləri bunlardır. Əl-Mehdi, hidayət olunmuş, hidayətə çatmış. Əl-Hadi, hidayətə qovuşduran, doğru yola yönəldən. Əl-Qaim, haq yolunda qiyam edən, müqavimət göstərən. Əl-Hüccət, təkzib olunmaz qəti dəlil. Əl-Müntəzər, hər kəsin gözlədiyi. Mehdi-i Müntəzər, gözlənən Mehdi. İmam Müntəzər, gözlənən imam, mənəvi lider. Xələfi Salih, Allah övliyalarının layiqli xəlifəsi, mənəvi lideri. Mənsur, Allah tərəfindən kömək olunan. Sahibül Əmr, ilahi ədaləti tətbiq etməklə məsul olan. Sahibə Zaman, zamanın sahibi. Vəli-i Əsr, əsrin vəlisi, dövrünün yeganə mənəvi hakimi, dövrünün yeganə rəhbəri. Mehdi-i Məvud, vəd edilmiş Mehdi. İmam Əsr, əsrin imamı, mənəvi lideri. Sahibuddar, yurdun sahibi, mənəvi sahibi. Bəqiyyətullah, Allahın yeryüzündəki sonuncu höcəti və sonuncu ilahi mənəvi lider. Qaim-i Əl-Muhammed, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm soyundan gələn, qiyam edəcək Mehdi. Əl-Xətim, xətm edən, sona çatdıran. Nahiyyətül-Müqəddəsə, müqəddəs istiqamət, ən uca və qüdsi. Peyğəmbərimizin sallallahu aleyhi və səlləm Həzrəti Mehdiyə etdiyi xitablar. Səhabələr Mehdini çox sevir, onunla maraqlanır. Rəsulullahdan sallallahu aleyhi və səlləm onun haqqında soruşurdular. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də onlara Mehdidən çox geniş şəkildə bəhs edirdi. Peyğəmbərimizin sallallahu aleyhi və səlləm Mehdiyə xitabları isə bu şəkildə idi. Həzrət Mehdi cənnətin tovuz quşudur, bəzəyidir. Qiyamət yaxınlaşdıqda və möminlərin qəlbi ölüm, aclıq, fitnələr, sünnələrin yoxa çıxması, bidətlərin dinə sonradan əlavə olunmuş yanlış inancların ortaya çıxması, əmri bil məruf və nəhyi anil münkər, yaxşılığı əmr edib pis əməlləri qadağan etmə imkanlarının olmamasına görə zəiflədiyi zaman mənim övladlarımdan Həzrəti Mehdi ilə Cənab Haqq sünnələri canlandırar. Onun ədalət və bərəkəti ilə möminlərin qəlbi rahatlanar, əcəm, ərəb olmayan və ərəb millətlər arasında dostluq əlaqələri yaranar. Həzrət İmam Hüseynin belə buyurduğu rəvayət olunur. Həzrəti Mehdi qiyam etdiyi zaman xalq onu tanımayacaq. Çünki o, Həzrəti Mehdi, xalq arasına gözəl simada daxil olacaq. Həzrəti Mehdinin bir adı da Aslandır. Mavera'ın nəhirdən bir şəxs Həzrəti Mehdi çıxacaq, ona Əl-Həris Aslan deyilir. Ey inananların əfəndisi, bizə Həzrəti Mehdi haqqında xəbər ver. İnananların əfəndisi dedi ki, Həzrəti Mehdi tədbirli, təsir dairəsi geniş, müzəffər bir aslandır.